Erman 8'de dolar oldu, var arzda ederiz. Bizi sevindirsinler. İki dağda oynamanın avuça çizelgileriyle Kabele'den sonra Aksin için istirahat edildi ama istirahatın uzun olması hissedildiğince kalmadı demişler seni. Ola böyle ki haldasa futbolcular Karabağ'ın adına bir balaza heyecanla yanaşmışlar. Bu oyunda da hiss olmadı. İnşallah bu oyunu yaddan çıkarıp karşıdaki oyunlara hazırlaşmalıyız. Hiç olmasa karşıdaki turlarda bitirdiğimiz yerdeki halları bize bitirmek için. Sevindirici bir halde ki Tom artık meşgale başlayıp Sumqayıt Anandartı onu meydançada görebildi. Bizim problemimiz bizim hakkındaki olan top saxlamamağımız, topların tez bitirilmesi, o komandada artık bir adet almalı. Ama Tom'un olmasından sonra o problem aradan kaldırılacak. Düşünürüm ki, karşıdaki oyunda Tom'un olması, Ruslan'ın meydançaya kayıtması bizim problemlerimizi aradan kaldıracak. Müslüman var. Karaman, aklında kalan turlardan sonra belə qənaətə gəlir. Yəni, belə görünüşü azar qeyri-stabil komanda təsiri bağışdır. Bu nəyindən bağlıdır? Hələ ki, uyğunlaşa bilmirlər. İndi baxıram ki, Ramos'un da, Cordoba'nın da komandaya çəlb olunan futbol. Təmkin özü getirək, yerli futbolçular təmkin hələ uyğunlaşa bilmir komandaya. Yəni, açıq deyim ki, təmkinin çox böyük müddətlə komandaya gəlir. Çabal futbolçudur. Çox böyük istedadı var. Onun istedadı açılmır. Biz çox istəyirdik ki, o açılsın, o istəsdiyi futbolu oynaya bildiyi futbolu oynasın, amma biz onunla oynamadık. Yəni, ola bilər ki, bu uyğunlaşma ilə komandaya uyğunlaşma indi qarşıdakı tazarda inşallah ki, bunları aradan qalıb çalışacaq ki, aradan gəlir. Yəni, mən bombonla onunla razı qalmıyor ki, çünki hər mübarizəni uzundur. Ümumiyyətlə, komandada heç kim onunla razı qalmadı. Siz Qəbələ oyununda komandanın mübarizəsi vardır. Komandada istək vardır, amma bu oyunda o mübarizə istək gözükmür. Yəni, mən durum deyim ki, tək bir futbolçun zəif oyunu yox. Əgər komanda məqlub olursa, bütün komanda məqlub olur. O cümlədən də indi oyununda biz çox arzu edirik ki, komanda güc qatacaq, amma hələ ki, biz istədiyimiz oyununu ala bilmirik. Buyurun. Rahat olun, meydan sıçmasından sonra size bir sinyal olacak. O bir futbolcudan daha sonra kazın kalıp geçerli daha yakışı olmanın başına yaptırdı. Öyle değil. Yok. Ehtiyatta kalmağı, yani oyuna 3 gün kalmış, onun dizinde ağrılar vardı. Yani, ben bir şey de asıl diyeyim ki bu sintetika sünü otorotiği artık problemler yaptı. Bizim çalan futbolcunun belinde de problemi emele geldi. Yəni, 3 mm yırtığı var, artıq da bir aylar getdi, əvzəcək yanılsın. Yəni, bu problem yəni, Ruslanın belindəki problem yəni, uzun müddət olması da bu sindir. Ramos'un da bizimdə ağrılar əmələ gəldi. 2 gün biz onu məşqdən azad edək. Yəni, tam o fiziki hazırlığı bizi qalma etməkdir, biz onu ehtiyatdə saltı oyunu dəyişməkdir. Yəni, ola bilərmi ki, yəni, bu sözünə görə deyirəm, rəhbəri müraciət edəsiz ki, otoritetli meydan tutu oynayasın? Yox, indi mənim şimdi sadəcə olaraq problemi deyirəm, bu otoritetli dəyişilməliydi, amma qaldı gələnlə. Yəni, mən onu bəhanə gətmirəm, sadəcə olan problemi deyirəm ki, Ramosun problemi bundan əlaqədəndir ki, Qəbələdə sırf oyunu oynamışdı, amma son məşqlərdə dizimdə ağırlar əmələ gəlmişdi.